Bu mühasirədə qalan bu qəbirlərin, bu insanların ruhu yəqin tutacaq da bunların ahı. Belə şey olmaz. Cəmaatın Tərəkəməl cəmaatının qəbir sandığını gəlib mühasirəyə alıb. Burada pambıq əhmək. Şirin suyu gətirib bu çöllərdə axıdıb. Sonra da aparıb bunu şor kanallar tökmək. Bunun hamısı cinayətdir. William Hacıyev tutdu, satdı cəmaatın yeri, qışlaq yerə. Bunlar da bunu bu vəziyyətə qovdular. Güya burada məhsuldarlıq götürüləcək. Buradan heç nə də götürülən deyil. Burada nə qədər yer olar? Burada 100 hektar. 100 hektar yerdir. Sizi inandırım ki, bu 100 hektar yerin əvəzinə 10 hektar normal yer əksə, bundan çox məhsul götürər. Bəli. Bunların nədir? Burada məhsuldan söhbət getmir. Dövlətin pulunu yeməkdən gedir söhbət. Burada pambıq bitər, bu ağ şorun içində pambıq. Baba, həmən yerdir. Bax, bu həmən yerdir. Şumu eləyib üzüm qaraltmaqdır elə. Kanalımıza müraciət edən şikayətçi Qoşqar Nəsirov bildirir ki, İmişli rayon sakinləri sabiq icra başçısı William Hacıyevdən narazıdırlar. Əlavə edirlər ki, onu vəzifəsindən azad etsələr də rayonda etdiyi özbaşınalıqlar bitib tükənməyi bilmir. Vətəndaş qeyd edir ki, onların 100 hektar tərəkəmə qəbirstanlığını Hacıyev Ramin Namazova satıb və həmin şəxs orada pambıq əkini ilə məşğul olur. Şikayətçilər bildirir ki, karantin müddətində Suvarma İdarəsinin rəhbəri Nizami Məmmədov suyu kənd sakinlərinə deyil, Ramin Namazovun torpaq sahəsinə verir. İstifadə olunmayan qalan su isə şor kanala axıdılaraq Xəzərə tökülür. Bu Ağcabədli rayonundan Ağgül qoruğu deyilən ərazidən gəlib bu kanal deməli keçir Kürdəmir rayonunun ərazisindən də daxil olur Şirvan şəhərinə. Şirvan şəhərinin ortasından gedib tökülür Xəzərə. Bax bu baş şor kanaldır. İndi fikir verin görün bu bax bu kanala baxın görürsünüz bu ərazini. Bax, həmən Ramin Namazov, William Hacıyev satdığı ərazidə pambığı sulayar, sulamaz. Şirin kanalı, bax, fikir verirsiniz, bax, bu şirin kanalı. Yarıb gətirib döküb şor kanalı. Hələ pambığı sulayacaq, sulamayacaq. Hələ bu iş bilinmir. Bu vəziyyətdə Ekologiya Nazirliyi hara baxır? Cəmaat, bizim kətdə şirin su tapılmır. Bu vəziyyətdə şirin suyu günün gün orta çağı yarıb gətirib. Bax, fikir verin, bax, dərinliyinə. Şor kanalı axıdıb, buradan da Xəzərə göndərir. Bu tərtəmiz cinayətdir. Bizim torpaqlarımız alınır. Bizim çox sayılı şikayətlərimiz var. Bir dəqiqə rayon başsızdır. Şikayətə baxan yoxdur. Gəlsinlər baş prokurorluq, hər kim gəlsinlər bir rayonu da bu iş bizim şikayətlərə baxsınlar. Bu, William Hacıyevin törətdiyi cinayətlərə. Bizim qabırsanlığımızı, tərəkəmə qabırsanlığı satıb bu 100 hektar Namazov Ramin Malikoğlu. O da cinayət əlaqəsinə girib, bu Suvarma İdarəsinin müdürü var burada, Nizami Məmmədov. Nizami Məmmədov suyu bu karantin rejimi şəraitində suyu cəmaata vermək əvəzinə, cəmaata güzəşdə eləmək əvəzinə, bizi diriyib, tufara bizdən pul istəyir. Deyir, bir dəqiqə pulumu vermirəm sizə suyu. Suyu götürüb verir çölə Qosfondur torpaqlarına, həmən Raminin torpaqlarına. Onlar da Qarabağ kanalından gələn, Mingəçevirdən gələn, o suyu boluna, ora, bura axıdıb, axıdırlar şor kanalı. Bu vəziyyətdə, Azərbaycan bu isti bir ölkədir, bu vəziyyətdə şirin suyu şor kanalı axtmaq bu bir cinayətdir. Cəmaat burada susundan qırılır, Nizami Məmmədov suyu götürüb satır ayrı-ayrı imkanlı insanlara, Qosfondun yerinə, pay torpaqlarına verin, cəmaatın qapısına, həyətinə, bacasına verin bu suyu. Deyir ki, pul verməz, salında pulu verə bilmədik biz. Bəs bu karantin rejimində prezident özü də göstəriş verdi ki, işıq puludur, ondan sonra qaz puludur. Bu insanlar hamısı bankdır, güzəşt eləsinlər. Cəmaata güzəşt eləməkdir bu. Yoxsa bir cəmaatı yezitdir bu. Nə vəziyyətdir bu. Mən xahiş edirəm, bu insanlar cəzalansınlar. Bu William Hacıyevin bu qanat quyruğu əlin qolunu salıya-salıya bu rayonda gəzirlər. Bəs bunlar həbs olmalıdır. Bunlar həbs olmalıdır. Cəmaatın qanı soruqlar bunlar. Problem içindəyəm. Mən özüm Ali Savadlı Gəncədə institut qutarmışam, universitet qutarmışam. 52 ildi mən bu dövlətin bir köküyünü ala bilməmişəm. Bir yerdə mən işə götürmüşlər. Ailəlisən? Ailəli. Neçə uşaq? İki uşaq, biri universitet tələbəsidir, öz-öz biliyinə girib. Onun nəzülümdən o
nə bilim, İbrahim Hacıyev'in qəbulunda olmuşam. Bəli, dəfələrlə, məşğulluq idarəsində 4 il bundan qabaq yazılmışam. İndi bu, bu 1 manat pul, yəni... Nə deyirlər, vermirlər, heç nə? Bu ailədə yox. 500 manat ver, məşğulluq idarəsində, rüşvət. 500 manat ver, 500 manatım olsa saniyə daha mən gedib müraciət edirəm. Yox, bu 4 nəfərsiz ailədə, ümumiyyətlə, hökumətdən... 1 manat da olsun mənim ailəmə, bir yoxlasınlar bir yerdən indiyənə qədər, 1 manat da olsun bir yerdən mənim gəlirim yoxdur. Bütün dəfələrlə William Hacıyevin qəbulunda olmuşam, get düzələr filan iş olacaq. Məni alladı, savaqsı adamlar göndərir ki, bu filan işə bir belə pul... Pul söhbəti heç nə yoxdur ki, mən deyəm ki, bu pulum olsa da saniyə müraciət edirəm. İndi prezidentdən, dövlətdən xahişin nədir? Prezidentdən, prezidentin bütün islahatlarını bəyənirəm. Prezidentin nə günahı? Burada yerli bu bizim İmişli rayonunda oturan məmurlar başdan ayağa hamısı korrupsiya içində. Bilmirəm nə edeyim. Babi indi yenə də uşaq institut, bir institutda bir əskəriyə az qalıb, qalmışam belə, bilmirəm nə edeyim. Dostkart müraciət eləmişəm, deyiblər dostkart verərik, o yoxdur. Daha hara qalıb ki? Heç bir yardım almamışam. 190 manat. Mən 190 manat müraciət elədim, bütün ailə üzvlərim. Hərəmizə bir söz dedilər. Birim ma adında torpaq var. Yoldaşma sizin yoldaşınızın adında torpaqdan mən nə qazanıram? Çor torpaqdan nə? Çöl sahədəndəki torpaq vermədilər. Çöl sahələrimizi bastılar. William Hacıyev satdı ona buna. Gedib orada çobanlıq eləyirdi. Cənab prezidentdən müraciət edirəm ki, mən neçə dəfə William müəllimin yanında olmuşam. Sosial məşğulluqda olmuşam. Mənim kasıb ailəyəm. Özümün 61 yaşım var. Yəni komissiyada yoxlaya bilər mən nə gündəyəm. Nə bu 190 manatdan, nə bu gələn yardımdan bir dənəsi bizə çıxmadı. 2 ildir, 1 il yarımdır oğlum yazılıb oraya gedirəm, məndən rüşvət istəyirlər. Mənim də imkanım yoxdur. Kimdir rüşvəti? Kim istəyir? Hansı idarədən? Rüşvəti birinci orada Erxan vardı, müdür o istədi. Onu çıxartdılar. Onu çıxartdılar. Sonra indi bir-iki dəfə də getmişəm, oradan insanlar hamısı özlərinin qardaşına, əmsi oğluna verir, mən qalmışam belə. Cənab prezident, sizdən xahiş edirəm ki, məni nəzərə alasınız, mənim kasıblığımı, yəni yoxlada da bilərsiniz. Ma köməklik göstərəsiniz. Vətəndaşlar vəfat etmiş qohumlarını ziyarət etmək üçün pambıq sahəsinin içindən keçərək uzun yol getdiklərini və qəbirstanlığa gedən başqa yolun olmadığını bildirir. Bax, gördüyünüz bu ərazini, bax, fikir verirsiniz bu əraziyə. Bax, mil muğan çölü. Bax. Yovşan, yaxtikən, qaraçikən, yulğun. Bunun hamısının qeyri-qanuni olaraq William Hacıyev satdığı bir yeri satanda onun hamısını çövürdülər, verdilər Kosana. Bax, bu da bunun əkdiyi pambıq. Pambıq əkib burada, bu sahədə, bu muğan çölündə. İndi biz gedirik qəbirstanlığa qəbirlərimizi ziyarət eləməyə. Fikir verin, bunlar bizim başımıza nə oyun gətiriblər. Fikir verin, bunların bizim başımıza gətirdikləri oyunları. Fikir verin. İndi biz bu qəbirstanlığa yol da yoxdur. Qəbirləri qoyublar ortada, indi mən onu sizə çəkib göstərəcəm. Görün, nə vəziyyətdir, bax. William Hacıyevin bu imişli cəmaatının başına gətirdiyi oyunların biri də budur. Bax, fikir ver, bax. Yovşan, Qarağan, Yulğun. Bu Ekologiya Nazirliyi nəyə baxır, ay qardaş? Qışlaq, yataqda, bu laylar suya davamlı deyil. Texnikada batdı qaldı 2017-ci ildə. Heç bir məhsuldarlıq olmadı. Bax, fikir verin, bax, burada nə məhsuldarlıq olacaq? Mingəçevir, o gölün təmiz axıtmaq lazımdır. Qarabağ kanalından gəlir suyu, buraya oradan gətirirlər. O Qarabağ kanalından neçə milyon kub su lazımdır ki, bu layları oturdu. Laylar da udur suları. Deməli, texnikada oturdu, insanlar da batdı qaldı. Bunların nə maddi marağı var, bax bu. Burada pambıq əkməyə.
camaatın yerini alıb, qeyri-qanuni sərəncəmləri məhkəmələrlə əlbir olub. William Hacıyev hamısını ləğv elədi, sərəncəmləri. Sərəncəmlər camaatın əlində, sənəti əlində, qeyri-qanuni satdı bu adamlara. Kir verin də, bizim görür, bizim işimizə, gücümüzə bax. Kir verin, bax, biz qəbirlərimizi ziyarət eləməliyik, hə? Görün bir bax bax diqqət edin görün biz bizim maşınımız dayanan yerdir bax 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 orada fikir ver gör biz 1 kilometrə qədər yol gəlməliyik əraziyə ki bu ahları biz keçək qəbirlərimizi ziyarət edək amma hardan qəbir daşlarını görürsünüz görün neçə dənə kanal çəkiblər bax fikir ver nədir bu kanal Bak bu kanal Mingəçevirdən götürülür Qarabağ kanalı. Qarabağ kanalı Milmuğan çölündən gətirib çıxardıblar bura. Bunlar da suladıqlarını suluyurlar. Ondan sonra bunu artığını axıdırlar gecə gündüz Şor kanala. Şor kanallarında gedir Xəzərə. Bak fikir ver, bak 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 bak. Qəbir daşları, qəbir sandıqların bizim bak halımıza bak, günümüzə bak. Qalıb burada Tərəkəmə cəmaatıdır. O zaman 65-ci ilə qədər bu qəbir sandıq fəaliyyətdə olub. Ölən ölülərimizi gətirib burada dəfn ediblər. İndi qal, bax qalmış xəndəyin o yüzündə. Cəmaat susundan qırılır. Bax suyu mənasız yerə belə axıdırlar. Çoran yeri yalandan əkib hansısa kompensasiyanı götürməyə görə. On minlərlə millətlər qalır susuz. Biz aqarotumuzu sulaya bilmirik. Qalmışıq susuz. Bax bu dəqiqəm gəlsinlər yoxlamaq. Ya burada pambıq əkirlər bunlar. İndi bura Burada sizin kimdir qəbirləriniz bu? Burada bizim babalarımız. Gedib üstünü oxuya bilərik. Bax, keçək, getdik 1 kilometr o tərəfə qədər. Nə qədər hələndi o ora keçə bilmirik ki. Baba, irəldə göl var. Bir daşımız uçurduq traktor. Gedək ona baxaq görək nədir. Sakinlər kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. Onlar bu məsələnin araşdırılmasını və tədbir görülməsini xahiş edir. Mən baş prokurorluğa da, prezidentə də müraciət edirəm ki, belə öz başınalıq edək, William Hacıyev bizim rayonda. Ərazilərimizi, torpaqlarımızı görün nə vəziyyətə qoyublar. Bax, fikir verin, fikir verin, görün nə vəziyyətə qoyublar. Bu, Qarabağ kanalından, Mingəçevirdən Qarabağ kanalından, Azəbəddə ərazisindən, Milmuğan düzündən, Ümüşlidin ərazisindən çəkilib gətirib bu çöllərdə pambıq sulamağa.